bilirim, bacararım. Yazıl. Bacarmayacaksın. Bacarar he Diana gir. Yok bacarmaz. Diana bacararsın. Mümkün değil, mümkün değil. Ay Allah korkuram. Yok bacarmaz, Diana, bacarmaz. Tez ol. Tez, bacaracaksın. Bacaracak. Bacaracak. Diana suya düş. Diana he. Tez ol. He Diana bacaracaksın. Diana suya düş. Sustun. Suya düş Diana. Diana tez ele. Gözlüğün saçımı yıkmalıyım. Ha ha. Aa! Suya düş artık. Yıkılmayacak. Bacarmayacaksın. Yıkılmayacak. Yıkılmayacak. Ben yıkılmayacağım. Gelebeğe yakınım. Bacararsan Diana. He gördünüz Diana bunu bacardı. Gruşa da, Ruja da. Nastya da bacarsa biz uduzduk. Nastya uduzmalıdır. Onunla məzələnərik. Deli, deli. He Diana. İndi Nastya növbəsini. Gəl Nastya, məni utandırma. İsim biraz. Gəl Nastya, hazır ol, hazır ol. Yaxşı, sən hazırsan. Gəl Nastya, hazır ol. Get Nastya. Yox, hazır deyiləm, yox. Nastya, get. Nayan. He, Nayan, eləməlisən bunu, Nastya. Oh, korkuram, yıxılsam nə olar? Yıxılmayacaqsan. Düş, suya düş, suya düş. Bəs düşsəm nə olar, mən korkuram. Yox, düşməyəcəksən. Mən bacardım, sən də bacaracaqsan, Nastya. Aha, get, get. Korkuram. Qorxma, sən yıxılsan, mən də özüm atacam. Sonra da Ruja'nın növbəsidir. Hə, tez ol. Ruja, keçib artıq. Getməlisən bir daha. Hə, get. Eləyə bilmirəm. Səni tuturam. 1, 2, 3. 3 yarım. Hə, qələbə bizimdir. Yes, bir beşliyi vurur. Yu, yu, yu. Əslində heç şey oldu uşaqlar. Siz üçünüz bacardınız, biz də üçümüz bacardıq. Hə, hə, bu ədalətli bir. Yox, deyil. Nastya bacarmadı. Uşaqlar, bir dəqiqə heç kim qazanmayıb. Hələ ikinci raundumuz var. Hə, Diana. Amma bu dəfə bu cür olay qoyulacaq nərdivan. Bax, belə, bax, belə, bax, belə. Hə, kim bacarır? Birinci kim gedir? Kostya. Hə, Kostya. Yaxşı uşaqlar, belə olsun. Gəlin. Kimin telefonudur? Oy, mənimdir. Bu dəqiqə gəlirəm. Məni gözləyin uşaqlar. Mən sizə oynamayayım, ha? Qızlar, başa düşürsünüz də. Əgər biz utsaq, maşınınızı bir həftəlik bizə verəcəksiniz. Alo, Natali, haradasan? Burada yarışma eləyir. Artıq çoxdan başlamışıq. Nə? Kim? Harda? Natali? Natali? Uşaqlar, bir problemimiz var. Çox pis, çox... Nə oldu? Nə? Bəhanə eləməyin. Əgər oynamaq istəmirsinizsə, oynamayaq. Bəhanə deyil. Baxın, Natali zəng gəldi. Başına nəsə gəlib, nəsə bir şey olub. Amma nə olduğunu mənə deyə bilmədi. Zəng kəsildi, danışa bilmədik. Hə, ona görə bir şey bugün gələ bilməyib. Demişdi ki, ilk o gələcək yarışmaya. Diana, nə dedi sənə? Harda da, nə olub? Hə. Deməli, Natali mənə zəng elədi, dedi ki, Diana, kömək elə. Dedim, nə olub ki? Qatil dedi ki, bir ağacı mənə tutub buraxmır. Hə, Diana, başa düşürəm. Sizin Natali sadəcə bura gəlmək istəməyib. Bəsdir daha. Diana, sən heç düşünmürsən ki, Natali sənə yalan deyə bilər. Bilirsən nə var, Ruja? Pişik heç vaxt yalan demir. O həmişə dürüstdür. Stop, stop, stop. Diana, indi nə təklif edirsən? Artyom, görmürsən, gedib pişiyi xilas eləməliyik. Oğlanlar, bilirsiniz nə var? Əgər pişiyi xilas eləmək istəmirsinizsə, özümüz gedib xilas eləyərik. Hamımız gedək. Hamımız gedək, hazırlaşaq. Gedək, hazırlaşaq. Getdik. Uşaqlar, onlara inanırsınız? Kostya, necə inanmaq olar? Artıq oynamaq istəmirlər. Amma biz də burada qalmayaq. Gəlin, biz də gedək. Hə, gəlin. Qaçın, qaçaq. Gəlin. Hə, qızlar, cəl olun, qaçın. Tələsin, cəl olun, qaçın, tələsin, qaçın. Uşaqlar, məncə birinə soruşmaq lazımdır. Onu görüblər ya, yox. İndi soruşarıq. Ah, ah. Soruşaram. Burada kimsə var? Ruja, gəl yelənək. Hara, hara? Haradadım. Hə, Natya, məni yellə. Ruja, indi sən elə bərk yeləyəcəm ki, havada dövrə vuracaqsan. Sənə pis xəbərim var. Burada işə yaramayacaq. Qızlar, gəlin. Bura yelləməyə gəlmişsiniz, yoxsa pişiyi axtarmağa. Tez olun, düşün oradan. Uşaqlar, nə xəbər? Burada pişiyin burada olduğunu göstərən heç nə yoxdur. Onu axtarmalıyıq. Nəysə, biz harasa gedib onu orada axtarmalıyıq. Burada durmağın mənası yoxdur. Gəlin qızlar, yeləncəkdən düşün, pişiyi axtaraq. Diana, biz hələ ki, biraz yelənəcəyik. Pişiri sonra axtararıq.
Heç ürəyim istəmir hep şey axtarmağı. Biz burada yelinsə yaxşı olardı. Nə isə düş gedək. Hə, gəl gedək. Ay, bacarmıram. Ay. Bir şey ara gidip görəsən. Onu axtarmalıyıq uşaqlar. Ümidinizi üzməyin. Qaçaq. Uşaqlar, orada nəsə var. Adamdır. Gidin soruşaq ondan. Hə, adamdır, qaçın. Dayanın, gözləyin. Nə var? Oh, nənə, salam, sizə bir sual verə bilərəm? Mənə niyə nənə deyirsən, hələ cavanam mən. Nə istəyirsən, soruş qutar görək. Gənc hanım, başlayın, sizdən bir şey soruşmaq istəyirdik. Buralarda heç bir balaca qız görmüsünüz? Qısa saçı var, adı pişiydi, onu axtarırıq. O bizim dostumuzdur. Məsələ burasındadır ki, biz telefonla danışana zəng bir anda kəsildi. Hə, və təsəvvür edirsən, dedi ki, bir ağac onu oğurlayıb. Nağıl kimidir? Yəni, rəfiqənizi axtarırsınız, hə? Buralarda itən nə qədər uşaqlar olur, nə qədər əşyalar itir? Nənə, oy, bağışlayın, gənc xanım. Onun tutan ağacın harada olduğunu bizə deyə bilərsən, zəhmət olmasa. Sizə desəm, nə olacaq? Əgər ağacın yerini bilirsənsə, dedi artıq. Biz sənin yolu keçməyinə kömək eləyərik. Ya da sənin üçün mağazaya gedərik. Alışverişə gedin, özləriniz üçün eləyin. Gəlin, mənə əyləndirin. Yaxşı, əyləndirə bilsəz, bəlkə sizə ağacın yerini deyərəm. Yaxşı, səni necə əyləndirə bilərik? Deməli, belə rəqs edin mənim üçün. Qəşəng bir rəqs eləyin. Hə, gözləyirəm. Yaxşı qızlar, biz oxuyuruq, Ruja və oğlanlar da rəqs edir. Yaxşı, bildim. Gedək, belə bir şey yox. Ruja rəqs elə. La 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 la. 1 2 3. La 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 la. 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 Çox gülməlidi. Ha, Susun. Hə, nənə, bitdi. Artıq səni güldürdük. Biz ağacın yerini de. Yaxşı, tez ol. Mən nənə deyiləm. Yaxşı, yaxşı, o tərəfə gedin. İlk nişanı tapın. Əgər o nişanın sirrini aça bilsə, sonra hara getmək lazım olduğunu da biləcəksiniz. Nə nişandı bu belə? Nənə, çox sağ ol. İndi getməliyik. Qaçaq uşaqla. Sağ olun. Sağ olun. Dedim, axıma nənə deməyin. Tutacam sizi. Uşaqlar, görünür bura cığırdı. Demək ağac da buralarda olmalıdır. Yaxınlaşırıq. Diana, bəs bu nişan necə bir şeydir? Bilmirəm, yəqin ki, görənə biləcəyik hamımız. Yaxşı, gedək. Axtarışı tezləşdirmək üçün gərək hər tərəfə diqqətli şəkildə baxaq. Tələsin, arxada qalmayın. Uşaqlar, gözlüyün, nişan buradadır. Nəyə baxırsınız uşaqlar? Nişandı. Nədir bu? Nişandı. Feed me. Bu nə deməkdir? İngiliscə kim bilir, biriniz deyin. Uşaqlar, bura məni vəsliyin yazılıb. Deyəsən, bu əl bizdən yeməyə nəsə istəyir, amma bilmirəm. Məndə heç nə yoxdur. Sizdə var? Məndə də yoxdur. Juja, bu ələ verməyə nəsə var sənə? Hə, var. Çantana bax. Tez ol, Sağ olun. Sağa tərəf. Yes. Çax. Uşaqlar, artıq bir nişan tapmışıq. Hər tərəfə nəzər salaq. Hə, qaçaq. Qaçın. Uşaqlar, ayağım. Juja, nə oldu sənə? Nə oldu nədə axı? Görmürsən, ayağım burxuldu. Bəsdir, Juja. Biz bir şey axtarmalıyıq. İndi nə eləyək səndən? Yaxşı. Qollarımıza götürək və gedək. Gəl, götür. Uşaqlar, biz vaxt itirə bilmərik. Gəlin, gedək. Gedək. Baxaq hər tərəfə. Artyom, yaxşı tut. Cəld olun, uşaqlar, tələsin. Juja, qışqırma. Dayanın, bu nişandı. Juja, niyə köks ötürürsən? Sıxıldın yoxsa? Rima, mən rahat deyiləm. Artyomun əlləri incədir. Məni belinə mindirsən, yaxşı olar. Hə, bu dəqiqə. Piyada gedəcəksən. Məsələn, uşaqlar, sakit durun, mübahisə eləməyin. Demək, burada help me yazılıb. Yəni, mənə kömək eləyin. Biz bu göy ələ necə kömək eləyə bilərik? Bilmirəm, fikirləşərik. Uşaqlar, məncə ağac yaxındadır və pişik də haradasa buralardadır. Bəs biz nəyə gözləyirik? Gedək, hər tərəfə diqqətli baxın. Gəlin.
Qızlar, tez olun, tələsin. Bir saat ki gəzdirik, amma heç nə yoxdur, ölürəm artıq. Yaxında çatacağıq, əminəm. Burada çoxlu ağaclar var, bütün ağaclara baxaq. Bəlkə tapdıq. Uşaqlar, qızlar. Ona baxın. Deyəsəm, o pişiyi uğurlayan ağacdır. Oy, hə. Bir də gəl, bəs pişiyi oradadır. Gəlin, tələsin, tələsin. Hey, lənətə gəlmiş ağacı, deyə görə pişiyi oradadır. Tez ol, de. Dayan, niyə belə qışqırırsan? Mənə kömək edin və mən də sizə pişiyin yerini deyim. Eh, ağaç, sən necə kömək eləyə bilərik? Sən çox böyüksən, biz çox balacıyıq. Mənim altıma bir yumurta basılıb. Qazın və yumurtanın içindəki çubuğu qırın. Mənə əzab verən o çubuqdur. Nə? Ağacın altında yumurta? Sənə deyindik ki, yumurta var orada. Yəni qaz, tez ol. Hə, qazın uşağı. Qazaq, tələsin, qazaq. Bax bu çubuqla. Tələsin. Bəs necə qazırıq? Qazın, tez olun. Oy, yumurta tapdıq, yumurta tapdıq. Hə, açın onu. Çubuq budur, onu qırmalıyıq, qırın onu. Hə, alad, yumurtanı tapdıq, çubuğu qıraq. Çubuğu qırın və belə deyin. Çubuq qırılsın və tilsin yox olsun. Eşitiz uşaqlar. Gəl, Nasiya, sən çubuğu qır, mənə sehirli sözü deyəcəm. Çubuq qırılsın və tilsim yox olsun. Bəs pişiyanı, hey, ağac, hələ gözləməliyik. Hə, artıq cana duyduq. Harda da pişik, harda da pişik. Mənim arxamda 3 ağac bitir. Arxalarında da kol var. Bu kol boş deyil, pişik onun içindədir. Çox sağ olun. Çox sağ olun. Aa, gəlin gedək, gedək. Kolun yanına gedək. Uşaqlar, pişik buradadır. Ura, ura, ura. Səni tapdım. Pişik, axır ki səni tapdıq, 3 saatdir ki səni axtarırıq. Sənə görə ayağım burxuldu. Uşaqlar, mən sizlə gedə bilmərəm. Ağac azad olmalıdır. Sən o tərəfdəki ağacı deyirsən, oradakı qorxulu olan. Hə, o ağacı deyirəm. Biz artıq o ağacı azad edirik. Biz çubuq qırdıq və indi heç kim ağacı incitmir. Hə, yeee. Gəlin. Gedək, gedək.